Hoş gördük değerli izleyicilerim ve kanalımın qonaqları. Kanalıma hoş gelmişsiniz. Bugün ben istedim size hinduşka balaları çekeyim. Güzel güzel hinduşkalarımızı. Bu mayanın hinduşkalarıdır. İstedim ki uşaqlardan kimsə izleyicilerimden xayiş eləmişdi ki hinduşkalar çekeyim sizin için. Hinduşkaların bu saat yanvar ayının 9-udur. Əsl bu saat deməli bəhər verən vaxtlarıdır, yumurtlayan vaxtlarıdır. Bəziləri yumurtlayır, kiminki hələ tezdir, biraz gec yumurtlayacaq. Hansı ki fevral, mart ayında deməli olublar, çıxıblar, onlar bu saat hal-hazırda yumurtlayırlar. Bir də köhnədən, keçən ildən qalan deməli damazlıq hinduşkalar da yumurtlayır. Eğer demeli iyun, may ayının hinduşkaları eğer demeli onların xoruzu yaxşı olsa, xoruzu yaxşı olsa, böyük olsa, bir de ki yumurta yemi tez verseniz, onda tez 6 ayında, 7 ayında yumurtlaya bilərlər. Yoxsa elə öz başına qalsa özləri 8 ayında İnşallah başlayırlar yumurtlamağa. 8, 9, baxır, o yenə də baxır necə siz onları yemləyirsiniz və onların deməli xoruzlarından asılıdır. Qaldığı yerləri isti olsa yaxşı, çıxarım da yaxşı olur. Soyuq olsa yox. Soyuq olsa deməli gec çıxır, sonra həm əziyyətli olur, həm də ki balalar inkişaf eləmir yumurtanın içində. Ona görə də kimsə onu qoyur inkubatora. İnkubatora qoyanda deməli o ağ hinduşkalar var, Kanada hinduşkaları. Onlar deməli vaxtında yumurtlayırlar onlar. Çəkiləri də yaxşı olur. Ancaq onları saxlamaq üçün onlar İskustvenli da, yəni suyunu mayalama eləmək lazımdır. Onlar ağır olurlar çəkidə. Onlar cütləşə bilmirlər yaxşı. Onları suyunu mayalama eləyirlər. Evdə damazlıq saxlamaq üçün yaxşıdır ki, qara, boz deməli hinduşkalar saxlayaq özümüz üçün. Ya qırmızı, bronza, kənd hinduşkaları olur, qara hinduşkalar. Onlar yaxşı bəhər verirlər. 17 dənə yumurta yiyəcən yumurtlayırlar. 15-ini, 12-sini, 10-unu çıxardırlar, hərə özü. Belə də ki, ən birinci balalar yumurta olur. 7, 5, 9, 10 dənə olur. Kimisi yaxşı olur, 12-dən, 15-dən yuxarı olur. Kimisi isə heç oturmur, gec oturur, elə ancaq yumurtlayır. Eləncikləri də olur. Ancaq Kanada onlar oturmur. Ağ hinduşkalar onlar oturmurlar. Onlar ancaq yumurtlamaq üçündür. Özü suyunu mayalama. Ona görə mən onları saxlaya bilmədim, saxlamadım. Daha doğrusu mənə sərf eləmədi. Onları bax belə mütləqdir ki gəzdirəsiz. Gündə heç olmasa bir dəfə ən azı 15-20 yarım saat bax belə gəzdirəsiz. Gəzdirməsəniz onlar həm çiçək tutacaq, həm ayaqları tutulacaq, həm zoblara əmələ gələcək. Həm stres keçirdilər, bir-birlərini döyürlər. Siz durursunuz, səhər görürsünüz ki, sizin hinduşkanız halsızdır. Onu gecə döyüblər, sizin xəbəriniz yoxdur. Baxırlar, hansı, deməli, əgər onların orqanları, elənçik var ki, onların orqanı düzgün deyil. Ya, misal üçün, yumurtalıqları düzgün deyil, piy basıb, ya düzgün deyil. O helənçikləri onlar özləri götürürlər aradan. Kim ki bəhər verə bilmir, ya yumurtlaya bilmir, ya yaxşı xoruz deyil. Misal üçün, arvat kimidir. Onları özləri aralarından götürürlər. Əgər gördünüz ki, onları döyürlər, onları elə siz özünüz götürüb ayrı saxlayın. Misal üçün, böyüdün, satın. Ya da ki, kəsin yiyin. Belə, mən daha sizə nə deyim? Yenə nə suallarınız olsa verərsiniz. Hinduşkalar deməli hələ bala çıxmayıb, indi bundan sonra bala çıxacaq. Bala çıxanda yenə yəqin ki mən sizə çəkib göstərərəm. Bu saat mənim özümdə yoxdur. Mən satmışam. Bu vaxt həmişə məndə olur. Mən sərf eləmir bu vaxt saxlamaq, çünki mən dana saxlayıram.
danalarımı hele inkişaf elətdim. Sadə yem bahadır. Mənim də xəstələndim, çıxıb onları otara bilmədim. Onları da mütləqdir ki, otarasız. Evdə qaldılar, onlar xəstələnəcəklər. Ona görə elə verdim, getdilər. Belə əzizlərim, mən sizi çox sevirəm. Daha nə çəkim sizin üçün? Daha nə çəkə bilərəm ki? Yenə qazları da çəkərəm sizin üçün inşallah öbür videolarda. Belə sağ olun, sağlıqla qalın. Mən sizi çox sevirəm. Abunə olun, like qoyun. Özünüzdən müğayət olun. Maşallah, maşallah, maşallah. Yenə də maşallah. 1000 kərə maşallah, 40 dəfə maşallah.